Azərbaycanlar İstehsalçıları və İxracatçıları Assosiasiyasının üzvlərindən olan Antim Məhdud Məsuliyyətli Cəmiyyətinə məxsus Göranboy rayonunda yerləşən 200 hektarlıq nar bağında nar məhsullarının emalı üçün yeni istehsal sahəsi inşa edilib. Müəssisədə yeni avadanlıqların quraşdırılması ilə yaxından tanış olmaq üçün Azərbaycan Nar İstehsalçıları və İxracatçıları Assosiasiyasının rəhbəri Fərhad Qaraşov və narçılar istehsala sahəsində olublar. Fərhad Qaraşov bildirib ki, dünya bazarında böyük tələbat olan nar şirəsinin emalı və ixracı məqsədi ilə Respublikamız yeni bağlar salınıb və istehsala sahələri tikilib. Assosiasiya ilk yarandığı gündən narçılar üçün təlimlərin keçirilməsində köməkliyi göstərir, onların marifləndirilməsində, xaricdən mütəxəssislərin dəvətində öz köməyini əsirgəmir. Assosiasiyamızın üzvü olan Antim Məhdud Məsuliyyətli Cəmiyyət Göranboy rayonunda yerləşən 200 hektarlıq nar bağında emal sahəsini yaratmışdır və İtaliyanın şirkəti olan Fenco avadanlıqları ilə quraşdırılmaqdadır. Bu emal sahəsinin yaranması ilə 50 nəfər mövsümü, 8 nəfər isə daimi işlə təmin edilib. Həmçinin gələcəkdə Göranboy, Bərdə, Yevlax və Ağdaş rayonlarındakı fermerlər də yetişdirdikləri narlara emal üçün bu müəssisəyə təhvil verə biləcəklər. Sonda iştirakçıların müəssisədə qurulan yeni avadanlıqlar haqqında ətraflı məlumat verilib. İstehsal texnologiyasının iş prinsipi izah olunub. Lamiyə Mustafayeva, Rafa Ciyev, Əfqan Polatlı, Azərtac, Göranboy.